Qazi olmağın yani o şərəfli bir adı, yani əsas onun ki, xarici üstünü tutmaq lazımdır Qazi adına. Yani Qazi'nin hepsi qismət olmur, o adı yani qazanmaq çox çətindir. Ama şükür olsun ki, yani ben bu günlə bu adı qazanmışam. Artıb sürekli şehit olmalı, onu göz önünüze almıştır. Yani şehit olacağımızı fikirsin bir müharibiyyatda. Yani düşmanın bizden zayıf olsa da indi hayatdır, kismetdir, şehit olabilir insan. Yani bunu biz göz önünden alıp gitmişdik ora. Sadece ora mesela ben şehit olmasam bile bir ayağımı taşı vətən uğrunda koydum. Ama yani benim için heç bir pis olmayacağım, pis olabilmərəm ne yana göre. Yani ben artık yani, əsirlikdən gəlməyim falan, yani benim için tam başka bir istərdik. Yani əsirlik vətənə qayıtmışam. Sabahlarım yine müharibə olursa, ben yine de elbette ki, zabit kimi öz xidmətimi devam etdirib gitmək istəyirəm. Qazı nənəsi olmaq çox şərəflidir. Allaha çox şükür, mənim balam ayağını itirib, canını gətirib. O moment mən bilmirəm ki, əlimi qaldırdım, Allaha qurban olum, ya Rəbbim, mənə agah elə. Biraz aktiv başladım, oğluma da, gəlimə də. Dedim, valla siz özünüzü öldürməyin, Allah haqqı mənim balam sağdı. Hərəm Moğuliz də məktub yazıb göndərmişdi oradan. Cata, mən artıq Qarabağ qazısıyam. Onun, nə bilim Allah, o duyğunu ancaq mən keçirmişsədə, yəni mən bilərəm ki, onun çatmaq çətindir o sözü. Bir nəcür mənə siz keçirdim onu, ancaq onu mən qata bilmiş. Heç vaxt ümid eləməzdim ki, birinci bilmirdim, onu biləndən sonradır ki, mənim uşağım əsirliklədir. Bura gəlib, yəni, oradan alıb necə uşağım, yəni bura gəlməyini çox sevim mən də, çox. Öz evimizdə, yəni özüm nəfəsi üstündədir də, evimizdədir. Ona çox sevim mən. Allah bütün balaların hamısına qismət eləsin. Öz istədiyi qızıydı, o da Allah xoşbaxt eləsin o balandakı. Bir-birini sevirlər də neçə illərdir. Çox sevirlər də, çox.